Yemenin şimalında hakim olan Ənsarallah hərəkatının yaraqlıları Ədən körfəzində 3 gün ərzində ticaret gəmisinə 3-cü hücumunu həyata keçirib. Bu barədə Amerika Birləşmiş Ştatları Mərkəzi Komandanlığı rəsmi sosial media hesabında məlumat verib. Bildirilib ki, Husilər yanvarın 18-də Marshall Adaları bayrağlı Amerika Birləşmiş Ştatlarına məxsus olan Chem Ranger tankerinə gəmi əleyhinə 2 ballistik raket atıblar. Komandanlıqdan verilən məlumata görə raket gəmidən yan keçib, dağıntı və tələfat yoxdur. Husi hərəkatının sözçüsü Yahya Sariye isə əksini deyir. Yemen hərbi dəniz qüvvələri bir neçə raket istifadə edərək Ədən körfəzində Amerika Birləşmiş Ştatlarının Chem Ranger gəmisinə əməliyyat həyata keçirib. Zərbə dəqiq və birbaşa alınıb. Yemen silahlı qüvvələri bir daha xəbərdarlıq edir ki, Amerika Birləşmiş Ştatları və Britaniyanın cinayətləri cavabsız qalmayacaq. Hər hansı yeni cinayətin qisası dərhal alınacaq. Xatırladaq ki, bundan əvvəl koalisiya qüvvələri Yemenin Husilərin nəzarətində olan ərazilərinə silsilə zərbələr indirib. Pentagonun sözçüsü Patrick Ryder də baş verənlərə görə Husiləri günahkar hesab edir.